Son günlər Azərbaycanda ictimai siyasi fəallara qarşı təzyiqlər artıb. Təkcə 5 gün ərzində 100-ə yaxın ictimai siyasi fəal polis bölmələrinə çağırılıb. Bəzilərindən hələ də məlumat yoxdur. Azərbaycan Liberal Demokrat Partiyasının sədri Fuad Əliyev qeyd edir ki, bu təzyiqlər hakimiyyətin siyasi sifarişidir. Fuad bəy, son günlər ictimai siyasi fəallara qarşı təzyiqlər olunur. İstər partiya nümayəndələri, istər təşkilat nümayəndələrinə qarşı təzyiqlər olunur və onlar polis bölmələrinə çağırılır, hətta bandit deyilən ərazi aparılır. Sizcə bu siyasi əqidəsinə görə insanların saxlanması nə dərəcədə doğrudur? Bəli, son bir həftə ərzində xalq hərəkatının demək olar ki, 100-ə yaxın üzvləri polis bölmələrə çağırılıb, saatlarla saxlanılıb, demək olar ki, orta belə hesabdan desək 8-10 saat saxlanılıb və onlardan birinci deməli tələb olunub ki, onlar xalq hərəkatının üzvlüyündən çıxsınlar və ümumiyyətlə aktiv fəaliyyət göstərməsinlər. Digər tərəfdən deməli rayon şöbələrin sədrləri polis bölmələrinə çağırılıb və Bakıya banda cil deyilən bir idarəyə gətiriliblər. Bu kimin sifarişidir? Bu sözsüz ki, bu hakimiyyətin sifarişidir. Bu hakimiyyət yəni ki, siyasi sifarişdir. Sizin fikrinizcə Azərbaycanda bu repressiyalar nə qədər vaxta kimi davam edəcək? Bu repressiyalar mən hesab edirəm ki, təkcə bu gündən başlamayıb. Repressiyalar demək olar ki, bir 10 ildən çox davam edir. Nə qədər davam edəcək, onu bilmək olmaz. Nə vaxt ki, vətəndaş öz hüquqlarını biləcək, öz hüquqlarını müdafiə etməyə bacaracaqsa, yəni ki, o vaxta qədər olacaq.